Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində çox gözəl bir ərazidə, mərkəzə tam yaxın bir məsafədə 2 nömrəli, 9 nömrəli məktəblərə piyada 7-8 dəqiqə məsafəsi olan bir ərazidə 2 mərtəbəli 4 otaqlı kupçalı həyət evi təklifim var sizlərə. Küçəsi asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemidir, qaz, su, işıq daimidir. 2 mərtəbə 4 otaqdır. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Evimizin ümumi fasad görüntüsü, həyətinə avtomobil rahatlıqla yerləşir. Fundament beton karkas cütdaşla inşa edilibdir, yerdən kürsülüdür. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx və sanitar qovşağı. Burada yerləşir evimizin qonaq otağı. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Burada yerləşir evimizin mətbəxi, geniş mətbəxi var. Bir daha qeyd edirəm, qazı, suyu, işığı daimidir, sənədi kupçadır. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Ətraflı tanış olaq. Yataq otaqları ilə də tanış olaq. Pəncərələrin qarşısı tam açıqlıqdır. Bir daha qeyd edirəm, Xırdalan şəhərində 2 və 9 nömrəli məktəblərə yaxın məsafədə yerləşir. Qazı, suyu, işığı daimidir, sənədi kupçadır. 89 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Bizim səhifədən gələn müştərilərə isə xüsusi endirim olacaq. Və ikinci mərtəbənin sanitar qovşağı.